Gəl bura Nihat, gəl. Nahid də atasının adı. Gəl. Bax, belə atalar da var, belə atalar da var ki, qucağında baxın. Uşaq əlildir. Deyir, mən heç istəmirəm. Mən pul zat da istəmirəm. Mənim uşağımın təhsilini amil bərpa ilə. Mən də elədim. Gəl, gəl. Mən də onu 3 ildən sonra, o artıq məktəbə gedir. Harada istəyir, gəl, laf burada əyləşsin, mənim yanımda əyləşsin. Mən gördüm biraz əvvəl. Halal olsun. Halal olsun, o savabı böyükdür. Otur, bax, mən gördüm təbii ki onu. Necə sən, Nihat, gəl sənə mən mikrofon verim. Hətta onun bəzi müğənnilərə xəbərdarlığı var. Ha, Tahirə xanım, azdan çoxdan bilirsiniz reklam arası. Necə sən, yaxın tut. Yaxşıyam. Yaxşısan, başlayırsan məktəbə Allah qoysa. Bəli. Oxuyacaqsan da inşallah. Bəli. Deyəcək onun problemi də nədir, amma yenə də deyirəm. Bax, indi atam mənimlə dünən danışır və bir daha doğrudan da təşəkkür edirəm. Bax, övladını belə parka aparır, qucağında aparır. Bir yer var, adını çəkə bilər Fəxrinin, Af deyilən bir ərazidə deyir, mən nə zaman ora gedirəm, mənə təmənnasız dəstək olurlar. Oranın rəhbərliyi, bax, həqiqətən tüklərin biz-biz oldu. Və yəni dəstək olanlar çoxdur, sümük əriməsi gedir sürətlə. Ata deyir ki, lap bunun müalicəsini edə bilən həkim olsa pul istəmirdi xalqdan, millətdən. Deyir, lap özüm sataram, nəyim var edərəm, müalicə eləyərəm. Bu barədə xahiş edirəm, bizə yaxın əyləşin ki, danışacaq, xəbərlər gələcək, xəbərlərdən sonra mütləq danışacaqıq. Və inşallah təhsilini alacaq. İnşallah təhsil də alacaq, inşallah müalicəsi də olacaq. Sümük əriməsi mən elə fikirləşirəm, qarşı çatışmamazlığıdır, adi bir şeydir. Nə? Neyropatiya. Əzələ hüceyrələrin inkişafdan qalması. Bəli. Neyropatiya dedir. O da, onun da müalicəsi var. Mikrofon. Nihat haqqında məlumat verək artıq. Nihatı biz olar-olmaz verilişində görüntülədik, qeydə aldıq, çəkdik, danışdırdıq. Dostu da var idi, evdə bir yerdə qalırlar. Yeri gəlmişkən, şənbə günü saat 18:20-də olar-olmaz verilişini izləyin. Təkrarımız isə bazar günü gün ortadan sonra yayınlanır. Və təhsil, təbii ki, təhsillə bağlı biz əlaqə saxladıq. İndi müəlliməsi də qoşulacaq bizim xəttimizə. Bildiyim qədər artıq hər şey qaydasındadır. Kitab, dəftər. Bəli. Oxuyacaqsan mı? Bəli. Oxuyacaq. Amma Tahirə xanım, görmək istədiyim müğənnilər var. Məsələn, Pərviz Bülbülənin adını çəkir. Çox təəssüf ki, mən bildiyim qədər siz bizə kömək elədiniz, yığdınız, əlaqə saxladınız. Mən elə həmin verilişə baxan kimi sizin təşəkkür edirəm öncəki belə uşaqları, belə problemləri qabardırsınız. Çünki bu uşağa dəstək olmalıdır mütləq. O qədər bu günlərim əlillərdən ibarət, məsələn, bəzi yerlər əlillərə iş verilmir, amma artıq Azərbaycanda belə bir layihə də yaranır ki, biz onun haqqında geniş bir layihə yaradırıq ki, əlillərə də iş verəcək. O evində otura bilər, çox gözəl proqram işi görə bilər, çox gözəl jurnalist ola bilər. Evdə təhsil bizim qanunumuz var, Tahirə xanım. Yəni, bu qanunu pozan bəzi müəllimlər var idi, amma burada bəzi məqamlar çıxmışdı ortaya. İndi təbii ki, qoşacaq xəttə müəllimə direktor, yəni müraciət edəndə Nahid bəy, həmin anda başqa məktəbə yönləndirilib. Ona görə yeni gələn, belə iddia var ki, yeni gələn bu işlə məşğul olmayıb dəfələrlə müraciət eləməsinə baxmayaraq. Amma bizim çəkilişdən sonra sağ olsun ki, o müəllimə də dərhal, müəllim daha doğrusu, əynimiz yoxdur, müəllim deyirik də, dərhal reaksiya verib və uşağın təhsilini bərpa eləyib. Çox gözəl. Amin bəllim, bir axta baxıram, üzünüzə demək olmasın. Nə deyirsiniz? Siz ki, bu qədər o uşağı kömək eləməklə, bu qədər sizin üzünüzdə belə şadlıq, sevinç, nə qədər belə baxıram, elə bil ki, qanadınız lazımdır. Valla, həqiqətən sevinirəm. Bax, bu bayrədə yeri gəlmişkən, əgər eyni aqibətli yaşayanlar varsa... Hər adamda elə ürək yoxdur. Allah kömək əzasın, var olun. Eyni, baxın, övladınız əgər qələm tutmağı bacarırsa, yəni düşüncə tərzi normaldırsa, əlilliyi ola bilər, evdə təhsil ala bilər. Bu qanun var. Onun müalicəsi var, biz də kömək eləyə bilərik. Elə mən sizin verilişə baxan kimi dərhal kəstim və sizin verilişiniz adından verdim ki, bəlkə ola bilər ki, kimsə hansısa bir şirkət kömək eləyə bilər, həkimlər kömək eləyə bilər. Yox, əlil olmayacaq o. Götürün mikrofonu, Nahid bəy. Götürün mikrofonu, nədir ona xəstəliyi? Bizim suallarımız var. Nevroloji? Bəli, bəli, nevrolojidir. Miyopatiya. Biz çox patologlara müraciət eləmişik. Nevroloji xəstəliyidir. Onun Moskvada müalicəsi var. Yox, onu bilmirik. Reklamdan sonra mən sizə deyərəm, adresini də verərəm, hara aparım. Müalicəsi olub-olmadığı haqqında sizə dedilər.
Bəli, bəli. Bizə dedilər ki, biz aparmışdıq burada. Ən birinci dəfə toy günü idi, 6 yaşı var idi. Pilləkanlara çıxanda gördü, ayağını çəkir. Nərimanov rayonunda bir xəstəxana var. Orada mənim dostumun uşağın ayağının altı düz idi, yerimirdi. Onu aparmışlar, o, tokla verirdilər ki, yerisindir. Biz də ora müraciət edək, bəlkə elə bir problemdir. Həkim baxdı, bizi yazdı, Euromeddir, nədir, bu... Yox, Euromed yox, başqa bir yer var idi xəstəxana, ora, Tarqovda. Apardım uşağı, orada həkim pləkanı çıxartdı, düşürdü, oturqa. Dedi, bizdə bunun müalicəsi yoxdur. Bir nəfər yaxın adam var idi, üzr istəyirəm, yoldaşımın bibisi vardı. Onlar Belasvarda da sərhəddə yaxın. Dedi, götürək aparaq İrana. Götürdüm, apardım İrana. Birinci Ərdəbil şəhərinə getdik. Orada bir nəfər həkimə yaxınlaşdıq ki, bəs beləncinə, orada şoförləri var, yəni onlar tanıyırlar həkimləri, dedi, nevpatoloq lazım. Hə. Apardı, həkim elə içinə, otağa saldı, bir dənə dedi, otur, qalx, oturdu, qalxdı uşaq. Sonra bir kitab var idi, kitaba yaxınlaşdı, açdı, dedi, yəni bu formadadır bunun yəni gedişatı. Sürətlə, ancaq deyə çalışın, yəni əl arabasına oturmasın. Əgər, əsas dedi, səbəb deməli, nevropatologiya da ola bilər. Əzələ hüceyrələri ölür, belə deyək də. İndi ayaqları dayanıb, əvvəl ayaqları işləyirdi, sonra ayaqlar dayanıb, indi əllər də görürsən ki, ağır nəsə götürə bilmir. Qardaş, o müalicə olunacaq. İndi onun müalicəsi çox sağ olsun, deyir, əgər varsa, yenə inşallah. Mən onun adresini də deyərəm. Hamiləlik dövründə, biz üzr istəyirəm, hamiləlik dövründə yoldaşınızda hamiləlik problemləri, analizlər. Xeyr, ancaq bir kəlmə, bir sözlə deyim ki, iki dəfə uşaq avariya düşdü maşınla. Stres keçirdi. Həmin o iki dəfə ondan keçəndən sonra... Mən elə bu verilişə baxandan mənə maraqlı idi ki, bu uşaqda bəzi uşaqlarda olur, antibiotiklərdən bəzi uşaqlarda olur, artıq tapıldı. Bax, uşaq stres keçirdi və stres nəticə... Deməli, bütün valideynlər, Amil bəy, bilməlidir ki, uşaq stres keçirdərsə, onu mütləq psixoloq aparmaq lazımdır. Uşaq psixoloqunu aparmaq lazımdır. Mütləq. Bir mənalı bunu. Şahid ol. Bəli, uşaq stres keçirdi, qorxu keçirdi. Aydın, biz onda müraciətimizi edək. Əgər həqiqətən də Nihatın müalicəsini bilən həkimlər varsa, bax, biz onları tez-tez verilişimizə də dəvət edərik. Yenə deyirəm, atası deyir, nəyin varsa tıb, mən onun müalicəsini edərəm. Təki, bunu etsinlər. Bildiyim qədər Türkiyədə. Olub belə bir şey, 50 min manat deyiblər. Yox, 50 min euro dedilər, gel var. Yəni, onda bir nəfər adam var idi, o gedmişdi. Dedi, gel var, 50 min eurodur, yəni dabandan vurulur həmin gel. Yəni, o anda deyir, 50 ildə zəmanət verirlər. Beləncək bir söz, yəni, sözün düzü, yəni, görməmişik, yəni, baxmamışıq ki, həqiqətən, yəni, dediklərin deyiblər ki, belə bir şey var. Ona görə, gəlin, belə eləyək, Nahid bəy, danışaraq. Onu dəqiq hələ diaqnozu qoya bilmək. Varsa belə bir həkimlər, Nihatın müalicəsini edə bilən həkimlər, bizimlə əlaqə saxlasın, biz yönləndirək Allah. Elə o həkim üçün ən gözəl ilə reklamdır. Bəlkə elə o həkim tanınmır, elə Nihata görə çox gözəl tanına bilər və Azərbaycanda sevilə bilər. Çünki insanlarda bu günlərim həkimlərə qarşı güvənsizlik yaranıb Azərbaycan. Bəli, çox gözəl uşaqdır, çox gözəl. Bir də söz deyim, bəzi həkimlər də var, valla oradan Türkiyədən gələn həkim var idi. O demişdi ki, gəlin analiz verin, analizin cavabı deyil, 6 ay sonra gələcək. Dedim, bəs nə qədər məbləğə? 10 min dollar. Dedim, 10 min dollar mən sizə verirəm. Siz analizi gətirirsiniz, eyni şeyi gətirirsiniz ki, miyopatiyadır, yəni sağaltmırsınız, eləmirsiniz. Mən analizə niyə 10 min dollar verməliyəm ki? Yenə bir səsləndi, baxın. Günü-gündən səhiyyədə inkişaf var. Həqiqətən də bu bir reallıqdır. Nihat haqqında da hörmətli tamaşaçılarımız, direktor, adı Xalidə xanım idi deyəsin. Xatirə xanım, təşəkkür edirəm. Əlaqə saxlayırıq, telefonumuzu götürmür. Yəqin ki, məşğuldur. Minnətdaram və bu Nihatın təhsili sizin əlinizdədir. 8 nömrəli Xırdalan şəhərində yerləşən məktəb çox gözəl qarşıladı və mənə yenə də təkrar edirəm. Müəllimə bildirdi ki, Amil, bəs mən həmin anda məktəbi tərk eləmişdim. Başqa bir məktəbə göndərilmişdim. Təbii ki, Təhsil Nazirliyi tərəfindən. Və gəldim və gördüm, yadıma düşdü. Təşəkkür edirəm və məşğul olacaq inşallah. 10 yaşında düzdür, birinci sinif sayılacaq, amma əsas odur, təhsil olacaq. Və dəstək olmaq istəyənlər də yəqin ki, mənimlə əlaqə saxlayar, üzr istəyirəm.